Fransa Prezidenti Emmanuel Macronla Ermənistanın başnaziri vəzifələrini icra edən Nikol Paşinyan arasında keçirilən birgə mətbuat konferansında Azərbaycan və Ermənistan arasında ateşkəsə riayət olunması, bütün saxlanılanların, o cümlədən hərbi əsirlərin azad olunması, tərəflər arasında gərginliyin aradan qaldırılması, Azərbaycanın Ermənistan ərazilərini tərk etməsi məsələləri müzakirə olunub və eyni zamanda Fransanın hər zaman Ermənistanın yanında olduğu vurgulanıb. Əlbəttə ki, səsləndirilən bu qərəzli fikirlərə Azərbaycan tərəfindən dərhal reaksiya gəlib və Azərbaycan Xarici İşlər Nazirliyi məsələyə münasibət bildirib. Ümumiyyətlə, Fransada keçirilən briefing və orada səsləndirilən fikirlər barədə müzakirələrimizi millət vəkili Zahid Orucla davam etdiririk. Xoş gördük siz Zahid müəllim. Sağ olun, deyirəm. Zahid müəllim, Macronun son vaxtlar belə fəal şəkildə Ermənistanı dəstəkləməsinin səbəbi nədir və Fransada yaxınlaşan prezident seçkiləri buna səbəb ola bilərmi? Buyurun. Mütləq elədir. Ancaq biz son bir ilin münasibətlərinə baxsaq, Fransa global liderlik fonunda, o cümlədən Avropa Birliyi məkanında aktiv bir şəkildə öz mövqələrini qoruyub saxladığını göstərmək üçün həm də ölkə daxilində yetərincə böyük o ictimai müqaviməti qırmaq və Macronun liderliyi altında Fransanın öz mənafələri ilə mənafələri üzərində yəni fəaliyyətini uğurla davam etdirdiyini göstərməyə çalışırdı. Ancaq onun Qafqazlardakı proseslərdə xüsusilə də Ermənistan-Azərbaycan münaqişəsi zamanında prosesə aktiv müdaxiləsi bir neçə amillə bağlı idi. Birinci növbədə onlar istəyirdilər ki, Türkiyənin regionda rolunu bu və ya digər formada azaltsınlar ki, Rusiyanın bölgədə aktiv rol almasını hansısa formada əngəlləsinlər və ona görə də aktiv olaraq danışıqlar, yəni telefon danışıqları Putinlə aparılmaqdaydı. Ancaq mən istəyərəm ki, bu səfərə biz hansı kontekstdə qiymətləndirməyimizi cəmiyyətlə bölüşək. Birinci növbədə gəlin baxaq, bu 20 iyun qarşısında, seçkilər qarşısında bu səfər aktiv şəkildə erməni xalqının iradəsi yoxdur. Onun taleyi kənarda müəyyənləşir. Namizədlər bu və ya digər paytaxtlara ardıcıl səfərlər eləyirlər. Xüsusilə də bu müharibədəki məğlubiyyətdən sonra hansısa paytaxtlardan Ermənistanın siyasi gələcəyini müəyyənləşdirmək tapşırığı, direktivi və yaxud da ki, necə deyirlər, qərarı kimi görünür. Belə olan təqdirdə Fransanın addım atması faktiki olaraq Ermənistan daxili siyasi gərginliyi bir qədər də artırır. Çünki digər namizədlər bunu yaxşı qarşılanmayacaqlar və qarşılanmırlar da. Lakin məsələnin ən önəmli tərəfi Fransada yaşayan ermənilərin reaksiyalarıdır. Onlar deməli, Papazyanın, onların diaspora rəhbərinin dili ilə söylənilsə, buna kəskin etiraz eləyərkən dedilər ki, məğlub olan şəxs elə hər yerdə məğlubdur. Yəni, o İrəvanda delədi, Parisdə delədi və çox kəskin etirazlarını bildirdilər, bunu gəlib səfirliyin yanında ifadə elədilər. Çox kiçik bir qrupla görüş oldu və onlar diaspora dedi ki, bu 350-500 minə qədər müxtəlif mənbələrdə məlumatlar fərqlidir. Bu, onların iradəsini əks elətdirmir. Fransa əslində bununla göstərmək istəyir ki, o yenə də dünya liderlərindən biridir. Bunlar o lazımdır, amma Paşinyan həm Parisdə, ondan sonra Belçikada, yəni deməli, Avropa Birliyi məkanında görüşlərlə istəyir ki, göstərsin ki, o hələ də qərb tərəfindən qəbul olunur, onun gələcəyinə inanırlar, Avropa dövlətləri Paşinyanın hakimiyyətinin davam etməsində maraqlıdır və s. Bu öz-özlüyündə bir daha söylürük ki, seçki hadisəsini ölkənin daxilindən çıxarır. Zatən də keçmişdə də heç biz bunun başqasını görməmişdik. Yəni, bu indiyə qədərki dövrdə, ən azı son 3 ildə deyilən təbliğatın, yəni o demokratik idarə etmə, demokratik liderlik, xalqın mövqeyinin hakimiyyətdə təsbit olunması, tanınması bu tamamilə iflasa uğruyur. Digər tərəfdən Sarkisyan və Kaçaryan bu məsələ ilə bağlı kəskin etirazlarını bildirərkən deyirlər ki, o qədər cəsədləri Abovyan küçəsində soyuducuda qoyub, bu ciddi təhlükələr qarşısında, indi onlar Azərbaycanın mövqeyini yenə də özləri üçün təhlükə sahib da, bu vəziyyətdə səfər açıq-aşkar anti-erməni yəni maraqları güdür, bunu da dilə gətirirlər. Amma Fransanın Azərbaycanla buna qədərki dövrdə nisbətən arxa planda, nisbətən belə deyək, müxtəlif alt qatda gedən
ve Fransa'nın həmişə ermənipərəst mövqeyinin bu dərəcədə aşkar mövqeyə çıxmasının başlıca səbəbi ondan ibarətdir ki, Prezident İlham Əliyev müharibə dövründə Azərbaycan xalqının 10 illər ərzində bu işğal reallığının kəskin şəkildə siyasi diplomatik savaşda da millətimizin maraqlarını qoruya bildi. Fransa rəhbərinə çox kəskin reaksiyasını göstərdi, diplomatik siyasi davanı uddu. Buna görə də biz savaşı qazana bildik və bunu onlar həzm eləmək istəmirlər. Yəni Ermənistan məğlubiyyəti onların gözündə həm də Fransanın məğlubiyyətidir. Zamanında xatırlayırsınız, Xatirə xanım, bu Charles Aznavour, onların yəni dünya şöhrətli müğənnisi, həm də Fransada səfiri, deyirdi ki, mən 100% erməniyəm, bu deməkdir ki, mən 100% də fransızam. Və belə olan şəraitdə onlar düşünürlər ki, bu Azərbaycanın qələbəsi, əgər doğrudan da Parisin maraqlarına belə zərbə vurursa, eləcə də Türkiyənin mənafələri burada irəli daşınırsa, o üzdən gördüyünüz kimi 10 noyabrdan sonraki dönəmdə bir-birinin ardınca senatda qərarlar verdilər, sonra 24 apreldə səfərlər həyata keçirdilər və Qarabağın tanınması adı altında bir neçə Avropa ölkəsində təşkilatlandırıb üzərimizə qaldırdılar. Və o prosesin əsas nüvəsində dayanan ölkə Fransadır. Amma Azərbaycan axı Fransa ilə xüsusi bir buna qədərki dövrdə bir siyasi müharibənin tərəfində olmuyor. Biz Fransanın o qlobal savaşda mövqelərinə zərbə vuracaq hansısa bir dövlətlərin forpostu olmamışıq. Qətiyyən olmamışıq. Əksinə Fransa-Azərbaycan münasibətləri müəyyən bir dövr normal inkişaf eləyibdir ki, milyard avrodan artıq ümumi investisiya qoyuluşları fonunda yaxşı bir ticarət dövrəsi formalaşıb. Azərbaycan siyasi əlaqələrdə də önəm veribdir. Amma əksinə Paris daha artıq dərəcədə çalışıb ki, ölkəmiz əleyhinə və xüsusilə də dövlətimiz əleyhinə olan qüvvələri qidalandırıb onlardan, yəni tamamilə siyasi terror təfəkkürünə malik olan daim informasiya sistemlərini demək ki, təhqirlə, ittihamlarla belə qeyri-etik, qeyri-əxlaqi mövqələrlə onların, yəni bilirsiniz hansı bazisi, hansı televiziyalar üzərindən də onları reklamına xidmət eləmək istəmirəm. Daha çox onları stimullaşdırıbdır. Digər tərəfdənsə, indiki dönəmdə isə açıq-aşkar dediyiniz kimi erməni tərəfdən mövqələrini göstərməkdədir. Hətta mən sizə açığın deyim, Paşinyanın mövqeyi o qədər layalıdır ki, oradan anti-Azərbaycan mövqeyini demək olar göstərmədi nəinki Makronda. Azərbaycan Ermənistanın hansısa suveren ərazilərindən çıxsın. Konkret olaraq Makron gəlib onu harda görüb? Və deməli, dini, mədəni, irsin qorunması ilə bağlı çağırışlar eləyir. Ortada 7 şəhərin yerinə yeksan olunması, soyqırıma uğraması faktı sanki dünya üçün və Paris üçün zamanında dünyaya mədəni dəyərlər, hakimiyyət bölgüsü, Montesquieu nəzəriyyəsi, Respublika quruluşu, Napoleon Bonapartdan sonraki o dünya inqilablarının verdiyi töhvələr fonunda və o cümlədən fəlsəfə məktəbləri və s. fonunda insan haqları üzərində ki, o ali dəyərləridir. Bunlarla biz bütün ziddiyyət təşkil edən bir siyasəti ortada görməkdəyik. Məgər Charles de Gaulle ki, həm də Azərbaycanda zamanında, hətta Sovet dövründə bir simpatiya ünvanıydı. Bu adamların indi davamçıları Makronlardır və həqiqətən siz bilirsiniz ki, bu ülkənin özünün içərisində, bağışlayın ki, birinci sualınıza bir qədər geniş cavab verdim. Bu ülkənin içərisində yetərincə anti-Makron hərəkatları, anti-hakimiyyət hərəkatları var. Özünün daxili sosial-iqtisadi problemləri yetərincə çoxdur. 200-dən artıq hərbi general və digər ali rütbəli zabitlər, hətta bunu hərbi çevrilişin bir əsası kimi saydılar. Makrona kəskin etirazlar elədilər, onlar ölkənin təhlükədə olduğunu söylədilər və s. Belə bir dönəmdə gəlib bəyanatlar verilir ki, Azərbaycan ardınca çıxsın. Makron doğrudan da göstərə bilərmi o sərhəd hardan keçir? Axı bunda heç maraqlı olduqlarını göstərməyiblər, ona görə Azərbaycan dövlətinin reaksiyası tamamilə yerindədir. Və ermənilərin burada davranışı çox maraqlıdır ki, bunlar deyirlər ki, ruslar bizim əvəzimizdən döyüşsünlər, Amerika pulumuzu versin, Fransa təhlükəsizliyimizi qorusun. Bundan sonra da biz bu dövlətin adını Ermənistan deyək. Bu nə qaldı ki? Yəni, faktik olaraq onların bir funksiyası qalmır. Zahid müəllim, elə siz bayaq qeyd elədiniz ki, Ermənistan parlament seçkiləri ərəfəsindədir və orada vəziyyət həddindən artıq gərgindir. Və belə olan halda Paşinyanın xarici ölkələrə səfəri, yəni siz qeyd elədiniz ki, bu bizə sual doğururdu və sualımıza aydınlıq gətirdiniz. Qeyd edək ki, Paşinyan həm də Parisdən sonra Brüsselə yola düşəcək və orada Avropa İttifaqının prezidenti ilə görüşəcək. Burada Moskva faktoru da sual doğurur. Bəs Ermənistanın ən böyük müttəfiqi olan
Rusiyaya üz çevirmiş olmur ki? Tamamilə elədir. Tamamilə elədir. Baxın, bundan əvvəlki dövrdə məlum bəyanat ki, sərhədin qorunmasında Fransa və Amerikada və digər dövlətlərdə iştirak eləsin. Bu nə deməkdir? O deməkdir ki, onsuz da indiyə qədər həmin o Rusiya sərhədçilərinin, Federal Təhlükəsizlik Xidməti təmsilçilərinin kürəyi arxasında gizlənirdilər. İndi oraya üçüncü, dördüncü dövlətləri də dəvət edirlər. Bu, xarici siyasətin iflas etməsi deməkdir, hələ birinci növbədə. Ona görə ki, siz necə təsəvvür edirsiniz? Doğrudan mı İran ən yaxın sərhədlərində, belə demək mümkünsə, eyvanını açanda, pəncərəni açanda, gözünün qarşısında Amerika əskərlərini gəlib, deməli, Xudafərin ətrafında görməyə hazırdır. İsraildə səfirlik açmasını ona İran bağışlamamışdı. O cümlədən indi bundan sonra deyilən adımın atılması. Digər tərəfdən Rusiyaya bu müharibədən, yəni 10 noyabr müqaviləsinin, daha doğrusu birgə razılaşmanın əldə olunması və ondan sonra Rusiyanın roluna ən yüksək qiymətlərin bəyan edilməsi fonunda, zaten onsuz da hamı bilirdi ki, hansı inqilabın nəticəsində Paşinyan hakimiyyətə gəlib və komandasını da böyük bir səsi iflas edib. Xarici siyasət idarəsinin əsas simalarının hamısı Avazyan başda olmaqla dünən də mətbuat katibi vəzifələrindən gediblər. Və sabiq prezidentlər bunu Ermənistan dövlətçiliyinin məhv olması, hətta vətəndaş müharibəsi təhlükəsi ilə yəni birgə qəbul edirlər. Belə bir reallıqda sən mütləq Avropa Birliyindən bir yardım aldığını, siyasi dəstək aldığını göstərmək istəyirsən, bu, bu açıq şəkildə Moskvaya xoş gəlməyəcək. Digər tərəfdən, mən sözümün əvvəlində demişdim ki, Macron dəfələrlə Putinə telefon açırdı ki, onun vasitəsi ilə Türkiyə ilə savaşda həm də Moskva-Ankara münasibətlərini bu və digər formada əngəlləsin. Bunlar olmadı. İndi bunun əvəzində onsuz da onlar Türkiyəyə təzyiq üçün daim erməni amilindən istifadə edirdilər və bunun da Fransada 100 illər tarixi var və onlarla şəhərdə onlar bələdiyyə və Meriya institutunun rəhbər şəxsləri kimi təmsil olunurlar. Amma doğrudur, diasporanın özündə də çox ciddi parçalanma var. O cümlədən ümumiyyətlə din institutu, hansı ki onların dövlətçiliyin həmişə qoruyucu qüvvəsi kimi çıxış eləyir, diaspora, bu üçlü iki model deyirlər, o Spruk nəzəriyyəsi. O Spruk da köhməkdədir və belə bir şəraitdə xarici siyasətdə bir-birinin ardınca, yəni buna qədərki dövrdə yəni keçmiş prezidentlər konkret bir qütbə, bir paytaxta sitayiş edirdilər. İndi bu çox vektorlu güvə siyasət adından kiçik bir ölkənin xarici siyasət kursunu darmadağın edir. Və bu aktiv şəkildə Moskvada Rusiyanın siyasətinin müəyyənləyən qüvvələr tərəfindən çox ciddi şəkildə qınanacaqdır. Cavab tədbirləri görülə bilərmi? Mütləq olacaq. Paşinyan bunu öz, bəlkə də bir çoxları fərqli sözlər söyləyirlər bu sualın cavabında. Bəlkə də o bununla da istəyir ki, müəyyən qədər anti-Rusiyaçılıqla da cəmiyyətin içərisində özünün bəlli bir elektoratını hansısa formada öz tərəfində qorusun, saxlasın. Amma siz bilirsiniz ki, Rusiya amili Ermənistanda dərindir, tarixi, onun böyük tarixi kökləri var və bu səbəbdən onu bir səfərlə və yaxud bir illik bir kursla ortadan qaldırmaq mümkün deyil. Paşinyan məğlubiyyətin səbəbini xarici dövlətlərin üzərinə yıxaraq və həm də keçmiş rəhbərlərin üzərində saxlayaraq istəyir ki, hakimiyyətini davam eləsin. Azərbaycanın mənafələri baxımından bu siyasi böhranın dərinləşməsi, yəni Paşinyanın seçkilərdə qələbəsi nə demək olacaq? Bunun tərcüməsini biz necə verməliyik? Deməliyik ki, bu müharibənin nəticələrinin qəbul olunması demək olacaq. İkinci, dünya tarixində bu ilk hadisə olacaq ki, savaşı uduzursan, amma xalq sənə səs verir. Bu həm də o deməkdir ki, keçmiş qüvvələr 90-cı illərdə Azərbaycanın ərazilərini işğal üzərindən hərbi mundir giyib, sonradan onu prezidentlik libasından dəyişən və xalqı talan eləyən və buna görə yalnız erməni millətinə zərbələr vuran və böyük korrupsiya cinayətləri eləyən şəxslər o qədər böyük pisliklərin sahibidir ki, hətta müharibədə məğlub olmuş şəxsi belə Ali Baş Komandan deyib tanıyırlar yenə. Nə var ki, keçmişdəki qüvvələr gəlməsinlər. Bu həm də erməni xalqının özünün dünəninə verdiyi qiymətdir. Və bundan sonraki dönəmdə Fransa hansı rolu ala bilər? Həqiqətən o sərhəd məsələsində aktiv iştirak eləmək gücündədir. Əsla belə deyil, Moskva buna imkan verəsi deyil. O biri yandan Azərbaycan
bir 30 ildə delimitasiya, demarkasiya prosesinin davam eləməyini qəti şəkildə istəmir. Biz buna yol verə bilmərik. Siz diqqət edirsiniz, Ali Başkomandan İlham Əliyevin strategiyası necədir? Bir çoxları onu müəyyən bir zamandan sonra qiymətləndirib daha dərindən dərk edirlər. Söhbət ondan gedir ki, 10 noyabra qədər ki, o hərbi və 17 il ərzindəki məlum kurs, 1 dekabra qədər diplomatik siyasi alətlər, indi isə inşaat işləri, yol infrastrukturu, Şuşaya gedib çatan mədəniyyət diplomatiyamız, oradakı o böyük festival, onun qayıdış platforması və həm də Azərbaycanın ordu qüvvələrinin, sərhəd qüvvələrinin əsas yüksəkliklərin hamısına nəzarət etməsi, o ərazilər məkanında Azərbaycan kultunun, Azərbaycan ordusunun, Azərbaycan dövlətinin, konkret olaraq Prezident İlham Əliyevin obrazının erməni cəmiyyətində hakim kəsilməsi və Zəngəzur dəhlizi termininin beynəlxalq diplomatik siyasi dildə özünə yer etməsi, informasiya məkanında özünə yer qazanması, bu çox önəmli bir məsələdir. Bu fonda Ermənistan o şahmat dili ilə desək, yəni bir çıxılmazlıq bir durumuna gəlir. Orada rəhbərlərin dəyişməsi konkret hər hansı bir situasiyada yenilik edəsi deyil. Gələn məcburdur Azərbaycanın şərtlərini qəbul eləsin. Məgər güya ki, Kaçaryan hansısa bir şəraitdə qalib gəlsə, hərçəndir, arxain olun ki, Paşinyan bu gedişatla onun rəqiblərinin dediyi erməni xalqının doping altında, o məğlubiyyətin şoku altında hər hansı bir 40-45 bir çox rəqəmlərə görə hətta 60%-ə yaxın səs alıb, Erməni cəmiyyətindəki o toqquşmaları davam eləyərək müəyyən bir müddət yenə də gedəcəkdir. Amma bu vəziyyətdə Azərbaycanın 10 noyabrdan sonrakı kursu, yəni möhtərəm cənab prezident qeyd elədi ki, biz bunu Türkiyə rəhbərlərinlə bu yaxın günlərdə qəbul etdiyi o şəxslərlə, rəsmi semalarla görüşlərdə dedi ki, bunu hər vasitə ilə edəcəyik. Əminlik ona bağlıdır ki, bir tərəfdən ermənilərin durumundan əlaqədərdir bu, güclü bir şəkildə. O bir yandansa bu mütləq olaraq Azərbaycan və Türkiyənin yürütdüyü strategiyanın nəticə veriləcəyinə dərin bir inamdır. Və Rusiyada Qafqaz siyasətində ən azı 90-cı illərdə özünü göstərən o siyasətdən köklü bir fərqli mövqe ortaya qoyur və bu da Qafqazın arxitekturasının dəyişməyinə güclü təsir edir. Zahid müəllim, sonuncu sualımı verirəm, çox qısa xahiş edirəm. Macron briefingdə eyni zamanda hərbi əsirlərin azad olunması məsələsinə toxundu və Azərbaycan da dəfələrlə bildirib ki, Azərbaycanda hərbi əsir yoxdur. Bizdə olan erməni diversant qruplaşmasının üzvləridir. Və Macronun bu iddialarına qarşı Azərbaycan 1-ci Qarabağ müharibəsində itkin düşmüş 4000 nəfər haqqında məsələ qaldıra bilərmi? Tamamilə bunu artıq Azərbaycan həm hüquqi, həm siyasi, diplomatik korpusların əli ilə gündəmdə saxlayır. Bu bizim xarici siyasət kursumuzun önündədir. Digər yandan, məhz sizinlə danışdığımız bu müsahibə günündə iki erməni diversantı üzərində əslin məhkəməsi sayılacaq bir hadisəni biz şahid oluruq. Bir il bundan əvvəl ağla gətirmək çox çətin idi ki, Azərbaycanda həmin o erməni diversantları, o qüvvələr ki, Qafqazın ən güclü ordusu adı ilə təbliğat aparırdı, onların mühüm bir qismi həbsdə olacaqlar və Azərbaycan ədalətli mühakiməni həyata keçirəcək və biz onlar üzərindəki məhkəmənin sülhün davamlı olmağı üçün həyata keçirməkdə maraqlıyıq və həmin adamlara kim vəkillik eləmək istəyirsə, o cümlədən Macron, o cümlədən Fransadan müəyyən bir qüvvələr qoy onu etsinlər, televiziyalar gəlib çəkmək istəyirsə, qoy etsin. Amma Azərbaycan hər hansı bir münasibətlərin yaranması fonunda, Ermənistanla kommunikasiyaların açılması belə şəraitində Xocalı tribunalından imtina etməyəcəkdir. Bunu zamanında Nürnberg prosesi də sübut eləyib. İsrailin onun xalqına qarşı həyata keçirilmiş o Osvensim Holokost cinayətlərinin üzərindən eləyib. Azərbaycan da bu cinayət törətmiş şəxslərə bütün hallarda o mühakiməni həyata keçirmiş olacaqdır. Ona görə də hərbi əsirlərin dəyişdirilməsi mövzusundan danışanda 4000 insanı onların bu və ya digər formada vandalcasına, cinayətkarcasına məhv edilməsinin üzərindən keçib özünü ədalətli humanitar hüquq tərəfində göstərmək qəti şəkildə Azərbaycan tərəfindən yəni normal qəbul oluna bilməz. Zaten Minsk qrupu bizim üçün yəni yoxdur. Bu şəraitdə Fransa hər hansı bir siyasi status, siyasi bir səlahiyyət əldə edib regiondakı proseslərdə rol ala bilməz. Təşəkkür edirəm Zahid müəllim. Sağ olun. Sağ olun.
Biz Fransa Prezidenti Emmanuel Macronla Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan arasında Paris'te keçirilən briefingi müzakirə edirdik ve orada səsləndirilən bəzi qərəzli fikirləri müzakirə edirdik. Həm söhbətimiz isə Millət Vəkili Zahid Orucu idi. Görüşənədək.